reala baxırsınız, yağan qarın fəsadları hələ də hiss olunmaqdadır. Paytaxtın müxtəlif ərazilərində icra hakimiyyətinin müvafiq strukturları tərəfindən qardan təmizləmə işləri aparılır. Qarın santimetri əsasən çox olan, qarın ən çox düşdüyü ərazilərdə hava şəraitinin mənfi dərəcə olması ilə əlaqədar don tutub və buzlaşma gedib, gediş-gəlişə maniyyə törədir həm avtomobillərin, həm piyadaların. Ona görə də icra hakimiyyəti tərəfindən həm texnikalar, həm canlı qüvvələr müxtəlif qruplar şəklində şəhərin ən çox gediş-gəlişli hissələrindən başlayaraq və həmçinin də ara küçələrində də qardan təmizləmə işləri aparılır. Və qeyd eləyək ki, təbii ki, qarın fəsadları ilə bağlı digər qurumlar da hələ də iş başındadırlar gücləndirilmiş şəkildə. Fövqəladə Hallar Nazirliyi məlumat yayaraq bildirdi ki, qarla əlaqədar olaraq hava şəraiti ilə bağlı ümumilikdə 16 nəfər xilas edilib. Burada xilas etmə əməliyyatları əsasən köməksiz vəziyyətdə qalma və əsasən yanğın hadisələrdə baş verib və sutka ərzində Fövqəladə Hallar Nazirliyinin əməkdaşları 25 yanğın çağırışına gediblər. Və qeyd eləyək ki, artıq şəhərin mərkəzi küçələri, bir neçə küçələri demək olar ki, qardan təmizlənib, yavaş-yavaş da yenə də davam etdirilir və avtomobillərin gediş-gəlişinin rahatlaşması üçün, əlaxsusda ictimai nəqliyyatın hərəkətinin yaxşılaşması üçün texnikalar hələ də yollarda iş aparır. Hələlik.